3, 3, 4, 5. Ha. Başlayalım. Deməli, bu ders biraz teori olacak. Sonra meseleler vereceğim, işleyeceğiz. Bir de axırda vaxtımız qalsa doma bunlara giriş eləyəcəm. Gələn ders devam edəcək onu. Bilmirəm indi nə qədər çəkəcək məsələlərcə. Baxaq. Rekursiya maraqlı mövzu. Recording başladı. Deməli, gəlin expression və statement arasında fərqə baxaq. JavaScript-də yəqin ki, başqa proqramlaşdırma dillərində də var. İki cür anlayış var. Expression və statement. Misal üçün, bu expression-dir. Çünki bu geriyə bir dəyər qaytarır və mən onu hansısa bir dəyişənə mənimsədə bilərəm. Misal üçün, let x bərabər 0 yazsam, bu 0 özü expression-dir. Çünki hansısa bir value-ya resolve olunur və onu nəyəsə mənimsətmək olur. Sonra expression başqa nə ola bilər? Hər hansı bir function call. Misal üçün, mass.random funksiyada çağırırıq və bizə geriyə random bir ədəd qaytarır 0-dan 1 arasında. Bu da expression-dir. Bir də var statement. Statement hər hansı bir işi görür, amma geriyə nəsə bir dəyər qaytarmır. Misal üçün, if bu if statement-dir. Sonra for statement-dir. Funksiya yaratmaq, function yaradıram. MyFN. Bu da function statement-dir. Buna function declaration dedik. Bu da bir statement-dir. Belə. Deməli, statement geriyə nəsə dəyər qaytarmır, amma expression geriyə nəsə dəyər qaytarır. İndi gəlin, misal üçün, geri qayıdaq. Siz nə stringləri keçəndə, stringləri dedik necə yaradırıq? Ya bir dırnaqla, ya iki dırnaqla, amma birlə bağlayıb iki yazmaq ya da tərsinə eləmək olmaz. Bir də üçüncü variantı var idi, bu backticklərlə. Bu backticklər ECMAScript 6-da səhv eləmirəmsə əlavə olunmuş yenilikdir. Onlardan digərlərindən fərqi odur ki, birincisi burada multiline stringlər yazmaq daha asandır. Misal üçün, aşağı düşürəm, nə qədər istəsəm yaza bilirəm. Həm də bunun içindəki o boşluqlar zətlər qorunur, misal üçün. Sağ ol. Amma tək dırnaqla, cüt dırnaqla bunun belə deyim, təzə sətrə keçirtmək üçün biraz fərqlidir. Slash qoymalısan, eləməlisən. Qəliz məsələdir. Template literalsından bu daha asandır. Backticklərlə olan versiyaya deyirik template literal. Template literalların əlavə bir özəlliyi odur ki, template literalların içərisində biz JavaScript expressionları da yaza bilərik. Misal üçün, hello, my name is. Template literalın içində JavaScript expression yazmaq istəyirəmsə, dollar işarəsi işlədirəm. Sonra bu quyruqlu mötərizəni açıram, bağlayıram. Artıq bunun arasında hər hansı bir JavaScript expression-ı yaza bilərəm. Ona görə expression-la statement-in fərqini ona görə dedim ki, onun içində statement yazmırlar. Misal üçün, if yazsam, belə bir şey, if true, görək nə baş verir. Bu şeylərin arasında statement yazmırlar. Bunların arasında ancaq expression olmalıdır. Misal üçün, bura yaza bilərəm, Cahangir. Bu nədir? String dedi ki, bu hər hansı bir dəyərdir, bu expression, Cahangir. Bu oldu, hello, my name is Cahangir. Ola bilər, name başqa bir dəyişəndədir, Cahangir. Cahangir bilmirəm kimdir. Burada bunu bu cür yaza bilərəm. Hello, my name Bu nasıl is bir de dinlendirme seçenekleri? Name. Dinlendirme Yalan diyor. Yani size de kursa Buna niye 0-1 deyirler bunu? Neyse. Ha, hala daha rahat ol. Demek template literalların bir de özelliği oldu ki dedik. Bunların içinde JavaScript expression yazabilir. Ola bilər ki biz
Yaxşı, bunun için de if işletmek istesem ne yerim? Axı, bu if statement daha. Bunu dememişik, ama size ternary expression hakkında danışım. If statementdir, ama bu ternary expressiondur. Ternary expression belədir. Ad hardan gəlir? Ad birinci onu deyim. Operatorlar üç cür ola bilər. Daha farklı cür ola bilər. Üçün deyək. Binary operator ola bilər. Misal üçün bu. Binary o deməkdir ki, bu bir dənə şey üzərində əməliyyat aparır. Daha doğrusu unary. Bunun adı unary dəstək. Bunun adı unary operatordur. Yəni bir dənə şey üzərində əməliyyat aparır. Bu binary-dir. Çünki iki şey üzərində əməliyyat aparır. Bir də var bizdə ternary. Üç şey üzərində əməliyyat aparır. Ternary expression bu cür olur. Hello. Boşanıqda. Goodbye. Ternary expression bu cür olur. Elə bir ki, if statementdir. Sadəcə olaraq bir sətirdə expression kimi onu yaza bilirik. Burada bir dənə şart olur. Sual işarəsindən sonra bir dənə expression olur. Sonra qoşanaqdan sonra başqa bir expression olur. Əgər bu şart true olsa, bu birinci expressionı qaytaracaq bizə. Bu şart false olsa, ikinci expressionı qaytaracaq bizə. Misal, bunu false yazsam, mənə goodbye verir. True yazsam, şey verir. Hello verir. Onu da, misal üçün, burada x yaratmışam. Next map'da random verir buna, x-ə. Yəni, bura yazıram ki, this is nəsə. X böyüksə 0.5-dən misal üçün. Bura yazıram great. Great. 0.5-dən kiçiksə nə yazırıq? Awful. David. Sual işarəsi bu ternary expression-ın bir parçasıdır. Birinci şərti yazırıq, sonra sual işarəsi, sonra true olanda bu çıxacaq. Şərt true olsa bu çıxacaq. False olsa bu qoşanaqdan sonraki çıxacaq. Ternary expression. Bəli. Onu əvvəlcədən yazmalıyam. Yəni tək məntiqi qısa yazmaq. Yoxsa başqa bir şey var. Yəni elə bir şey var ki, onu sırf o eləmsinə yazmaq lazımdır. Yox, sadəcə bu şeydir də. String-dir də. String-dir və bu dedik ki, bu template literalın içində, yəni bu şeylərin içində, bunların içində expression yaza bilərəm, ancaq statement yazan var da, bunun içində if yaza bilmərəm. Ona görə qısa olsun deyə belə bir expression işlətməyəm. Reaktiv slide-larla, aksiyel klasının arasında gəzdirmə arasında, onu təmin edirəm, məsələn, ha, ha, eləmək olar. Bu şeylə reaktiv. Dollar işarəti için istifadə edilmək üçün. Aha. Deməli, bu ancaq template literallarda olur. Dollar işarəsi. Yəni, adı stringin içərisində dollar işarəsi belə yazsam. Budur. Template literallarda olur. Sağ olsun, 5 üstə gələk 5. Bərabərdir. 5 üstə gələk 5. Bu içində expression yazıram. Bu expression də 10-a bərabər olur. Ona görə şeydir. Həmin value-nin cavabını yazırıq stringin içərisində. Belə. Ümid edirəm ki, expression və statement arasındakı fərqi bildiniz. Template literalları da dedik, ternary expressionları da dedik. İçli olana ternary deyil. İndi gəlin burada bunlara ayrı bir şey yazaq. Let name bərabər. Mən konsolda yazanda aşağı sətirdim. Shift-i basılı saxlayıb enteri basırız. While let say hi to Cahangir. Bərabərdir. Başqa nəyə qoyasaq? Is this great? Bax, ikini mən də bura yazım. This is master random 0.5-dən böyük olsa great. Hər salda olsun. Bu oldu expression statement fərqi, bir də ki ternary expression. Demək, gəlin indi dolların içində obyekt atmaq olur. Amma obyektlər stringə çevriləndə başqa cür olur. Obyekt stringə çevriləndə
bu cür çevirir. JavaScript-də obyekti stringə çevirəndə özü bu cür çevirir. Fərqli istəsək özümüz fərqli cür eləyə bilərik onu. Onu göstərərəm. String. Ha, toString metodunu özünə yazmalısınız. Bütün obyektlər bu cür çevrilir stringə. Belə. Gəlin indi deməli ədədlərdən danışmışıq da numberlardan. Numberların fərqli yazılış tərzləri var. Məsəl üçün bunu dedik, bu nə idi? Bu scientific notation ya da exponential notation deyirlər. 1 üstü 10, 1 üstü 1 üstü mənfi 10 necə istəsəz yaza bilərsiniz. Yoxsa mənfi 1 üstü 10 nəysə. Demək, JavaScript-də ədədləri biz həm ikilik say sistemində, normal belə bir ədəd yazanda bu onluq say sistemində olur. Əgər ikilik say sistemində ədəd yazmaq istəsəm, onun notationı bu cürdür. Deməli, yazırlar 0, B hərfi, B binary deməkdir. Bunu da ancaq ikilik say sistemindəki hər hansı bir ədədi yaza bilər. Bu 16 deməkdir. İkilik say sistemindən onluğa çevriləndə 16 deməkdir. Çünki bu 31 deməkdir. Bu 29 deməkdir. Amma ikili say sistemində ancaq birlər və sıfırlar olur da. Bura 2 yazmaq istəsəm, təbii ki, unexpected deyir. Çünki binary deyirəm burada, bu hərfin yazmışam. Aha, gedir inşallah. Baxın. Hə, gedirmiş. Bilmirəm. Məncə 0 ya 1 yazmaq olmur ona, bilmirəm. Yazmaq olmalı. Sıfır olmalı. Bunlar 9 eləmək. 2 eləmək. Necə? 9 eləmək. 1 bəyə, 2 eləmək. 10. Mən belə. Belə. Demək, JavaScript-də əsas bu binary-dir. Sonra var bizdə hexadecimal. Hexadecimal 16-lıq sistemdə. 16-lıq sistemdə nə var? 0-dan 9-a kimi ədədlər. Belə ki, A, B, C, D, Y, F hərflər. 16-lıq say sistemdə yazmaq istəsəm, hexadecimal, orada X hərfi var. B-nin yerinə prosto X yazacaqsınız. 0X, daha çox FFF. FF 255-dir. CSS-də rəng yazanda yadınızda da FFFFF, yəni 255, 255, 255 ağ rəngi verir bizə RGB-də. Sonra bizdə var oktal, yəni ki 8-lik say sistemi, o da bu cür yazılır. 8-lik say sistemində 8-ə kimi də 9 yazsam bir error verəcək. 8-lik, daha doğrusu 7-ə kimi də. Hə, 7-ə kimi də, çünki 0-dan 7-ə kimi. Belə, 8-lik say sistemində 17, bizim dildə 15 deməkdir. Bizim say sistemimizdə. Belə. Necə? Mənfini, qabağına mənfi görsək, mənfi olmur. Sonra yazıq binary number 0B11001. Sonra yazıq hexa decimal number, bərabər 0x, ff, yy, cc. Biz onu sadə gəldik. Yəqin ki, yox. Post göstərirəm ki, var bilir. Octal number bərabərdir. 0, o, 17. Belə. Və operatorları keçəndə, sizlə operatorları keçəndə, logical operatorları keçdik. Misal üçün, and, or, not. Yadınızdadırsa demişdik ki, logical operatorlarda həmişə ampersantları 2 dənə işlədilər. Məsələn, true, true. Bu, true and true deməkdir, logical operatordur. Bir də var bizdə bitwise operatorlar. Bitwise operatorlar nədir? Misal üçün, gəlin 2 dənə binary-də bir şey yazaq, binary onluq say sistemində. Buna yazıram 1-1-1. Bunu and eləsəm, bir dənə and işarəsi yazmalıyam. Bir dənə and bitwise-dir, iki dənə and logical-dir. Yəni ki, 0B, buna yazaq 0-0-0. Bu bizə nə verir? 0 verir. Çünki alt-alta qoyub and edirik də. And-dən olmalıdır ki, sizə 1 olmalıdır ki, nəsə bir şey verirsin. 1-1-1-7 deməkdir. Bunu təbii ki, əgər bitwise operator işlədirsinizsə, bunu binary-də yazmaq məcburiyyətində deyilsiniz. Bu 1-1-1 nəsə deməkdir? 7 deməkdir.
7 and 7 eləyə bilərəm. Yenə 7 biləcək. Bunları çevriləcək onluq sistemdən sonra onları end eləyəcək. Eyni cürə bizdə or da var. Bitwise or. Bu da bir dənə oxşu düz xəttlə. Logic olanda 2 dənə, bitwise olanda 1 dənə. Bitwise bu operatorlar belə deyək, praktikada heç lazım olmuyor açığı. Amma məsələ zad işləyəndə uzaqbaşı lazım ola bilər. Ya da ola bilər. Proyektdən asılı da. Məsəl üçün biz full stack development öyrənirik, ancaq weblə məşğul olacağıq. Başqa bir, nə bilim, hansısa şey device-ın üstündə low-level bir kod yazmayacağıq. Bunlardan istifadə eləməyəcəyik. Amma lazım olan yerləri ola bilər. Web-də istifadəsi yəqin ki, sıfır. Sonra bitwise operatorlardan bizdə nə var? End-i dedik, born edik. Sonra var bitwise not. Misal üçün. Bitwise not, misal üçün 0-0-0. Bunun notu nədir? 1-1-1. Negate edirik də. Bitwise not və ya negation bu cürdür. Bunu not eləyəndə bu tilde operatör deyilir, bu tilde'dan istifadə edirik. Escape'in altındakı şeydir, işlem olması siz olur. Bu da mənfi 1 edir. Mənfi 1 de şeyde 0, 1, 1, 1. Bu integerlərin o reprezentasiyasına aiddir, mənfi bir niyə verir. Ondan istəsəz sonra danışar, başdan yəni teoriya. Belə. Bitwise-dan sonra bitwise-dan hər hansı bir məsələ işləyəndə sizə lazım ola bilər left shift və ya right shift. Misal üçün 16-nı right shift eləyə bilərəm. Misal üçün bir dəfə 2 dənə oxşarəsi 1. Bu deməkdir ki, sağ tərəfə sürüşdürürəm. 16 ikili say sistemində nədir? Gəldən baxaq. 16-na bir dənə 1 var da sizinlə, başqa biri yox. İkili say sisteminə çevirmək üçün toString eləyirik. Burada 2 yazırıq. 16 budur, elədir. Bunu right shift eləsəz, yəni sağa sürüşdürsəz nə olur? Belə olur. Bir dənə sağa sürüşür də. Burada 2 dəfə sağa sürüşdürsəm, bunun yerinə 2 yazacağım. Biri yerinə 2 yazacağım, 2 dəfə sağa sürüşəcək. Ümumiyyətlə, right shift həmişə 2-yə bölür ədədləri. Left shift 2-yə vurur. Left shift-ə baxaq indi. Misal üçün, 16-nı bir dəfə left shift eləsəm, 2-yə vurur. Ona görə bilərsiniz, misal üçün, 2 üstü Nəcə yazmalar? Qüvvəti kimi yazmağa çalışıram. 232 238 216 32 Bəli, 238 deyil. Bəs bir üstü 1 nədir? 0-0-0-0-1-dir. Elə, onu 2 dənə shift eləsəm, gəl bir dənə 1-ə baxam. Prosto zəhləməncək. Right shift həmişə, left shift 2-yə bölür, right shift 2-yə vurur. Yəni, harçsa məsələdə ehtiyacınız olsa, bəlkə ehtiyac olur. Bunu buradan silsəm, bu nə olur? Bunun arasında nəsə expression olmalı, JavaScript expression, misal 5 də gələk 5. Və deyəcək ki, siz 10. Bunun arasında istədiyim expression yaza bilərəm də. Biz bax... Dırnaqlar istəyəm, 2 dırnaq olar, 5 dırnaq olar. Bunlar 2 dırnaq olmalı, bəncə. Bu dırnaq olmalı, backtick deyirlər də bunun altına. O, escape-in altındakı. Bu 1 dırnaq olmur, 2 dırnaq olmur. Onlar adi stringlərdir. Bunlar template literallardır. Bu dırnaq olanlara template literal deyil.
belə 100% operatorlardan ola bilər yadına çıxan olsun, amma Rəşad demiş lazımız olmayacaq. Dostu varlıqları haqqında məlumat deyil. Yəni ki, kodda görəndə nə vaxtsa qorxumda elə şeydir. İndi daha maraqlı bir şeylərə keçək. Qaydaq əreylərə və obyektlərə. Burada bir dənə obyekt yaradaq. Misal üçün let olsun person olsun filan kəs, age olsun 21, adresi olsun city Baku, country Azərbaycan. Belə. Demək, obyektləri biz bu cür yazırıq. Və hərdən bizə lazım olur ki, biz obyektlərin belə deyək. Məsələn, adı götürüm burdan. Adı götürmək istəsəm necə yazmalıyam mən? Name bərabərdir person.name. Belə deyək. Sonra person.name bizə age də lazım olsa yazacağam ki, age bərabərdir person.name.age. Bu cür yazmalıyam. Və digərləri də lazım olsa gəlin, hamısını bir-bir yazaq. City yazsam, const city yazsam olacaq. Person.address.city. Bu cür bir şey olacaq. Demək, bunları ECMAScript 6-da gələn təzə sintaks var. Təzə deyirəm, amma da şey keçir üstündən. Object və array destruction. Bunu array-lərdə də görəcəyik, obyektlərdə də var. Mən bunları bu cür yazmaq əvəzinə, bunları bu obyekti destructure eləyə bilərəm. Yəni, destrukturizasiya, nə bilim, nəsə, Azərbaycan nə bilməm, nə deyirlər ona. Strukturunu içindən çölə çıxartmaq, bilməm. Demək, person yazıram burada, person obyekti də bu. Və bunun içində hansı keylər var bizdə? Name var, age var, adres var. Mən bunları birbaşa belə yaza bilərəm. Name, age, adres. Belə. Bunlar buna yeni şeydir. Name, person name, age, person age, city, person adres. Bəcə buna adres eləyək, belə olsun. Bundan eyni şeydir. Burada ola bilər ki, bəzi value-lar olmasın. Misal üçün, person-da bizdə şey yoxdur. Deyək ki, nə bilim, married yoxdur. Onu yazsaq nə olacaq? Name has already been declared. Burada Cahangir var. Burada name-ə baxsam, name filan kəs, budur da burada, name filan kəs, adres bu, married nə olur bizdə? Married olur undefined. Normaldir də, mən burada yazsam ki, married bərabərdir person.married, bu işləməyəcək, çünki person sizində married deyə bir şey yoxdur və undefineddir deyək. Mən buna, amma bu object destruction eləyəndə, mən burada buna default value verə bilərəm, misal üçün false. Funksiyalardan necədir parametrlərə default value verdik? Burada da o cür married, person, false. Burada baxsam o married-ə, görəcəm ki, bunun qiyməti false-dir. Amma əgər bunun married-i olsa burada və true olsa, onda bu married olacaq true. Olmayan hallar üçün bu default value-də. Funksiyalardan necədir parametri ötürməyəndə, amma default bir şey verildi ki, olsun. Burada da o cür. Bundan əlavə, biz bu dəyişənlərin adını dəyişə bilərik. Misal üçün, person.name-i deyə bilərəm, filan kəsin name-i də, filan kəsin name-i. Bunu bu cür yazmaq istəsəm, bu object destruction-də qabandan qoşanıqda qoyuram, bu cür yazıram. Və artıq burada name deyə bir şey yoxdur. Name hardan gəlir, bilmirəm, amma name. Çünki Windows-da name var, onu nəzərə almayın. Bu name yoxdur burada, amma filan kəsin name-i var. Filan kəsin name-i. Yəni, sonra yəni, ver. Onda da bu adres özü obyektdir də, bu adres obyektdir. Bunu da belə yazacaq onda. Bu özü də obyektdir də.
Və bu bunun da olmasa, bir dənə belə eləyək. Gəl bu adresi ümumiyyətlə silirəm buradan. Komment edirəm. İndi nə olacaq? Adres obyekt deyil axı. Obyekti necə destructure eləyə bilərəm mən? Deyir ki, bəs it's undefined. Bunun şey destructure eləmək olmaz da bunu. Götürə bilərik. Nəftən eyni yazıb şey götürsək onda. Ümumiyyətlə götürməyəcək. Niyə götürməyəcək? Undefined də adres elədir. Undefined. Bu adres undefined olduğuna görə sən undefined nöqtə city yaza bilməzsən axı. Ona görə də bunu destructure eləyəndə alınmır. Mən amma burada belə şey verə bilərəm. Boş obyekt olsun. Default value verəndə. Burada necə default value false vermişəm. Burada default value boş obyekt verirəm. Burada artıq city və country nə olur? Undefined olur. İstəsən burada da təzədən bunlara default value verirəm. Belə. Bu çox istifadə olunan bir şey ya. Hə, çünki rahatlaşdırır kodun şeyləmə. Mən də sizin yükləmək istəyirəm ki, person.nöqtə adres nöqtə cd. Avtomatik ötürəcək belə. Yəni, götürmək istəyirəm mən. Yani, person yazmışsın, person.nöqtə neyim, avtomatik bir şey. Hə, götürəcək, hə. Adres olmasa, Bu sadəcə götürmək üçündür. Yəni burada assign eləmək üçündür bu. Hmm. Bunların qısa versiyası. Yəni hə, yoletdə də olur. Niyətə yəni sadəcə obyektin içindəki şeyləri hər hansı bir dəyişənə mənimsədirsən də assign edirsən. Məsələn, biz normalda qətin yazanda city olaraq işləyirlər. Məsələn, mənim produktumun ID-sini görməməliyəm. Biz destruct edəndə, məsələn, ID-yə undefined qaytaracaq. Məsələn, biz yuxarıda obyektimizdə ID var. Biz destruct edəndə ID-ni götürməmək kimi şansımız var. Hə, elə bir şey eləmək olur. Yaxşı dedin onu, çünki başqa şey deyəcəkdim. Deməli, belliyəm. Bunu comment edirəm, qalsın burada. Qalsın burada. İndi belə bir şey deyək. İndi beləmək istəyirəm mən. Buradan adres də qalsın. Bir dənə name-i götürmək istəyirəm. Amma qalanı başqa obyektə vermək istəyirəm. Sən dediyin kimi, qalış göndərəcəm. Passwordu göndərmək istəyirəm. Qalanı göndərmək istəyirəm. Burada person yazsam. Və burada name-i götürürəm. Name-i. Qalanını istəyirəm ayrı obyekt olsun. Spread operator yadınızdadır. Sünəkdə yazırdıq. Mən burada yaza bilərəm ki, misal üçün the rest. Bu ad yenə də özünün asıldır. Ada bunu da yaza bilərəm, maraqlı olsun deyə. Burada nə olur? Bax, name olur. Name olur filan kəs. Bunda adını yadında saxlayamadım. Bu da olur obyektin qalanı. Bax, o name-dən başqa qalanları. Necə görürsünüz? Person nöqtə Ha, burada adres versəm, ay sağ ol. Konsolda da adres yazan götürəcək. Yox, götürməz. İndi götürəcək Ha, buradan adres silin belə. Yox, konsolda yazdı. Person adresi yazan. Deyil, o çıxartmır ki oradan. Baş üstə dəyəri mənimsədirsən. Bu biz datanı göndərəndə destruct olunmuş şu göndərdik. Hə, misal üçün sən bir deyə frontend-ə data göndərmək istəsən, name-i göndərmək istəmirsən, buranı göndərsən, o deyəsə the rest. The rest göndərdik. Rest bizdə nədir? Bu davam qalandır. Bu bu destructuring eləmək obyektin içindən heç nəyi silmir, ondan çıxartmır. Obyekt olduğu kimi qalır. Sadəcə olaraq hər hansı bir dəyişənə mənimsən. Elə bir belə eləmək istəyirəm də bax. Name bərabər person.name. Okay. Qalanını da yazmaq istəyirəm. The rest bərabərdir. Demək, bunların hamısını bir kopyalayıq da burada. Name-dən başqa hamısı da nəsə. Age bərabərdir person.age. Adres bərabərdir person.address. Elə hə. Yəni, mən destruct olunmuşum üstündən dəyişsəm, person da dəyişəcək. Hə, çünki burada adres var, dəyişə yoxlayıq. The rest-in üstündə adres dəyişsəm, onda da dəyişəcək. Hə, bu elə bir, bunu eləmək, bunu eləmək nə eynidir? Yoxsa da qısa versiyasıdır.
Adım da. Evet. Evet, bunu edirik de. Neyimi götürürüm person.name benim? Qalan. Onu yaddan çıxarda bilərsən. Misal üçün. Bir dənə nümunə deyim. Database-dən user-i çəkmişdi, elədir. User-in passwordu var. Onun passwordu frontend-dən göndərmək olar. Yox, ona görə bunu saxlayırıq, qalanını göndəririk də bu, rest. Bunun adına nə yazsam olar təbii ki. Qalan nədirsə onu göndərdi. Paroldan başqa şey göndərdi. Adı, soyadı, dədəsinin adı. Yox, keçməmiş, prosto. Nümunə kimi. Hə. Kompensasiya olmur. Necə? Bu halda hamısı public'dir. Private eləmək olur, ona keçəcəyik hələ indi o. Demək, bununla bu eynidir. Burada yazaq name filan işləyəcək də usta bu filan kəs. Hansı? Name-i də ayrı variable üçün baxa bilərsən. Belə. Aydın da buna heç sualınız yoxdur. İstifadə olunduğu yer ayıqdan, misal, bir dənə, gəlin bunları funksiyaların içində göstərim birincisi. Misal üçün, deyək ki, bizim bir dənə funksiyamız var, funksiyamız. Bu nə edir? Adamın adını götürür, hello deyir, de güyək. Say hello. Bu, obyekt götürür, nəsə, person deyə bir obyekt götürəcək. Bunun adını eyni yazsan, qarışdıracaqsanız, ona görə başqa şey yazın. Bir dənə sual verim, ona yazılmış. Block scope-dur. Yəsən, məsələn, mən başqa bir funksiyada destrakt elədiyim obyekti, bunu istifadə edəmələrəm. Yox, çünki ümumiyyətlə, constant let aid daxı. Constant let block scope. Var nə eləsən? Var nə eləsən, var da function scope-dur. Funksiyanın içindədirsə, var private-dir. Var nə letin fərqi? Bu işləyək, dark mode-dur. Yenə də function içində qalxır. Ona bir dənə sual göstərirəm. Var ancaq function içində scope-dur. Başqa yerdə, yəni if-in zadın içində block scope deyil, yəni function içində private-dur. Onu demişdim, desin, deməmişdim. İndi say hello var burada. Bu nə edir? Bu adama deyir ki, bunu qarışdıraq da belə istəyirsiniz. Hello, object.name. Object.name. İndi mən bu say hello funksiyasını çağırsam, say hello-nu çağırsam və buna person-u versəm, person üstündə name deyə bir şey var da, elədir. Bəs buna name deyə bir şey olmayan bir obyekt versəm, boş obyekt verirəm. Name undefined baxır. Bu name-i götürür buradan. Deyir ki, hello undefined. Bu da yaxşı şey deyil. Bunu birincisi burada destructure eləyə bilərəm. Misal üçün, name bərabər object. Name-i buradan gözləyirəm belə. Və burada bunu name eləyə bilərəm. Amma yenə də eyni şey olacaq bu. Gözlüyüm qayıdırıq. Yenə də undefined olur. Amma bu destructure eləyəndə default value də verə bilərəm axı. Yalnız unknown. Yəni, user, unknown, nəstəsəz. Bizə burada şey eləsəm, çağırsam, deyəcək, hello unknown, adı yoxdur burada. Bir də funksiyalarda, bu destructuring-i funksiyalarda birbaşa parametrin içində eləyə bilərsiniz. Bunu buradan kəsirəm, bunu. Atıram bu şeyin içində. Bu olur bizə bayaqçından eyni şey. Hello unknown, hello person filan ki. Bir destructuring-i aşağıda eləmirsən, bunu komment eləyim, qalsın burada ki, sonra baxanda yanında düşür. Destruction-cə bunun içində eləyəm. Bunun da obyekt də elədir. Mən obyekt gözləyirəm funksiyanı çağıran adamdan. Başqa şey versə ola bilər error versin, amma obyekt gözləyirəm. Deyirəm ki, obyekt göndərsin, üstündə name olacaq. Təbii ki, başqa şey də ola bilər, misal üçün adres. Adresə də boş obyekt verirəm. İstədiyim qədər uzada bilərəm. Destruction burada yox, birbaşa funksiyanın parametri şeyinin içində eləyə bilər. Belə. Belə, buna ait sualımız var. Deməli, destructuring-i təhsil obyektə yox, həm də array-lərdə eləyə bilərik. Misal üçün, bizim burada bir array-imiz var. Yenə people array-idir. Yaxşı users olsun sənə xətrinə. Sən adını yazaq, sonra...
yaxşılamadınızsa, sonra nəsə run. Nəsə bəsdir üç nəfər. Quranən deyirlər. Users. Yəni mən bu obyekti destructure elədiyim kimi eyni cür array destructure eləyə bilərəm. Amma fərqi odur ki, obyektdə biz də bu curly brace-lərdən istifadə edirik. Çünki obyekti destructure, obyekt curly brace-dən düzəlir. Array-də bunu kvadrat mötərizəndən yazacaq. Halbuki belə yaza bilərəm də mən. Deyək ki, bura normalda necə yazıram? Post Rashad bərabər də users 0. Sonra yazıram const yaşar user 0. Belə yazıram. Lakin qalanlarını keçəsəm, qalanları bərabər də nə etməliyəm burada? Siz deyin. Hələ ki destructionu keçməmişəm. Hə, birdən başlayır qalanı. Bir daxil olmasın, ikidən başlayır. Qalanları. İndi bizdə nə olacaq? Gəl baxaq ona. Rashad. Rashaddır. Yaşar yaşardır. Qalanları da Roma ilə Nuranədir. Bunu eyni şeyi destructure ilə eləsən. Yaşar qalanları dolur gözərsən. Bayaqçı kimi. Sadəcə olaraq quruqlu mötərizəşdiririk də bu. Kvadrat mötərizəşdiririk. Quruqlu mötərizəşdiririk. Qalanları bağışlayın. Qalanlarını üç nöqtə qoymaq lazımdır. Bayaqçı kimi. Qalanları Roma, Rəşadla Yaşar da öz yerində. Bəs mən əgər istəsəm ki, ümumiyyətlə Rəşadla Yaşar mənə lazım deyil, qalanlar lazımdır. Xətrinizə dəyməsin. Silib belə yaza bilərəm. Vergülə. Vergül qoydum, burada nəsə olmalı idi, amma mənə lazım deyil. Prost dəyişən kimi saxlamaq istəmirəm. Mən qalanlarını saxlamaq istəyirəm. Yaşar və Rəşad deyə bir şey yoxdur. Qalanlara nə var? Təbii ki, yenə də bu ərrəyə dəymirik. Bu, bundan eyni şeydir. Ərrəyi necə slice edirsən, qalanını götürürsən. Ərrəyin sıfırıncısını başqa bir dəyişənə mənimsədirsən, belədir. Bu dəzəx, Rəşad Yaşar, buna evdə baxarsın. Belə onda Yaşarın adı Rəşad olacaq. Bu qalanlarında da Yaşar Roman Nurani olacaq. Yaşar desə, Yaşarın adı Rəşad oldu. Qalanlar da Yaşar Roman şey. Yəni indeks burada önəmlidir. Bir də ona diqqət edin ki, array-i destructure eləyəndə array-də onsuz da indekslərlə birlikdə 0, 1, 2, 3. Bunlara istədiyim adı yaza bilirəm də. Amma obyekti destructure eləyəndə eyni şeyi istədiyim adı yaza bilmirəm. Bax, personsunda name varsa name-i götürürəm. Adı dəyişməyə çalışsam, bir bu qoşa nöqtə şeydən adını dəyişməliyəm bunun. Obyekt array olsa? Obyekt array olsa, yenə, obyektin içində hansısa şey destructure eləyəsə. Userlərim var, aha. Userlərim name-i var. Təb eləyək. Name-də property. Users. Not belə olsun. Deməli, control, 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 control. Name-ləri var bunlara. Sonra mən dağılırıq belə. Bunlar jo obyekt array olsa, bu da belə edəcəksən də sən. Const, zalsın, more users, yenə bunu bu cür destructure eləməlisəm. Burada birinci olur Rəşad, balaca nə yazıram, çünki burada böyük nə yazmışam. Buradakı Rəşad nə oldu balaca? Bu name Rəşad. Bunu da amma belə destructure eləsəm, yoxlayaq, bunu heç yoxlamamış. Yaxşı, bunun adını eləyək Rəşad istəyir. Array destructure-ın gəncəndə bir də təzən obyekt destructure-ın eləyirsən. Düzdür, bunu belə Rəşad eləmək olar. Rəşad eləyirsən. Sonra bunu aşağıda təzədən const Rəşadın neyimi bərabər Rəşad yazmaq olar. Çünki Rəşad obyekti axı burada. Belə də eləmək olar, elə də eləmək olar. Nəzərə hansı. Belə.
obyektlerde gördüğünüz kimi bu Rəşadın neyi varsa, neyimi varsa, age varsa imenin o property'nin adına göre götürməliyik. Başka bir şey yazsam burada belə bir şey. Bu yoxdur axı. Person üstündə bu yoxdur axı. Bu nasıldır, bu yoxdur. Array destructuring'in yaxşı cəhəti odur ki, bunlara istədiyimiz adı verə bilirik. React yazanlar belə bir şey görmüş olarlar. React yazmışsa belə bir şey görmüş olarsa yəqin ki, useState array qaytarır, array belə destructure edib, state, set, state, keçəcəyik nəsi. Bəli. React-dakı React-dakı useState adı funksiyadır, JavaScript funksiyası. Array qaytarır. Nəysə, destructuring belə, başqa, eyni, bayaq dediyim kimi bu destructuring yenə funksiyanın içində də eləyə bilərsən. Buraya array alır, misal üçün, sizin evdəki məsələlərdən biri, Evklid məsafəsi var idi, distance, nə edirdi, 2 dənə array götürürdü parametr kimi. X1, Y1, X2, Y2. Dedik ki, 2 dana array götürməlidir. Hər sinəsində 2 dana şey olmalıdır. Sonra da bunu oradan əsr edib, yadını deyib. Yaxşı. Sıqırtı. Bura yaza bilərik. DX bərabərdir. Belə edilə. X2 çıxaq X1'in kvadratı DY Y2 çıxaq Y1'in kvadratı bunun içində yazırıq DX ilə DY belə eyni şeyi burada da eləyə bilərsiniz. Məsələn, bunun adını deyim vektor 1 bunun adını deyim vektor 2. Burada bunu belə destructure edə bilərəm. X1, Y1 bərabər də vektor 1. Sonra da Y2 bərabər də vektor 2. Sadəcə olaraq bu destructuring-i gətirib bayaq dediyim kimi parametrlərin içində deməyə olar da. Burada əlavə yer tutmasın deyə. Belə. Belə default value verə bilərsən ki, əgər array-in içini boş qoysa şey, istifadə edən adam array-in içini boş qoysa, hamısının qiyməti 0 olsun. Belə. Function-dan qabaq. Yox. Gəl function-ı istifadə edək. Bura heç nə verməsəm. Including distance is not defined. Çünki səhifən yenəmək. Undefined is not iterable. Maraqlı sual. Çünki bunun array verməmişəm bura. Ümumiyyətlə, nəyəsə destructure edirsənsə, o obyekt iterable olmalıdır. Gecən əvvəldənsə bir söz demişdim ona aid. Iterable-lara sonra baxarım. Iterable nə deməkdir? Buna 2 dənə array verirəm, amma array-in içində işinə vermirəm. Elə? Array-in içində işinə vermirəm deyə. Bunun array-in birinci element də 0-dır burada. İkinci element də 0-dır. Çünki burada default value vermişim. Bunları yazmasam nə olacaq? Bu da undefined olacaq, bu da undefined olacaq, bu da undefined olacaq, bu da undefined olacaq. O da bizə nə verəcək? Non verəcək. Çünki undefined-dan çıxır, kvadratını tapırdan, nəsə haqqa verir, belə bir şey alın. Default value vermək istəsəz, belədir. J2 dənə məsələn yazmışıq. Biri bu, biri də sum-ı da yazmışdım qrupda. Qaldı 18 dənə. Bu nedir funksiyonun parametri kimi əvvələrini yazmaq lazımdır? Yox, istənilən ad verə bilərsiniz. Sadəcə funksiyanın verilən parametrin array olmadığını yoxlamaq istəsəz, onda belə bir şey eləyə bilərsiniz. Misal üçün, array is array. Gözlə bunu göstərmək. JavaScript-də verilən şeyin array olub olmadığını yoxlamaq üçün array is array var. Başqa metod da var, onu sonra göstərəcəm. Bu array-dir, elə. Bəs bu array-dir.
Bəsbəriydi. Yox. Bəsbəriydi. Yox. Onu yoxlaya bilərsən ki, funksiyanın partlaması da error verməsin. Kimsə əldə etmədi bəlkə obyektdir. Tipləri yoxdur axı JavaScript-də. Bilmirsən parametr çağıranda funksiyanın hansı tip götürəcək. Yoxlamaq istəsəz belə yoxlaya bilərsən. Array is array. Aha. Necə? O konstantlar eyni şeydir. Ətraflı. Aha. Eyni şey. Bir də bunu da structure eləsəm hər hansı bir array. Buna bu cür ad da verə bilərəm də. Ad vermişəm. Bunun default value-su budur. Array olacaq. Biz bir getdikcə qarışır çox belə default value-yə ona də structure eləsən, onun içinə də default value versən çox qarışır. Mən biraz da qarışdırmaq istəyirəm. Mən qarışıq düşəcək. Array-in içində obyektin içində adres olsun. Nəsə, çox da şey eləmə. İstədiyiniz qədər şey edə bilərsiniz. JavaScript sağ olsun, hər cür imkan yaradı. Belə. Sonra nəyə keçək? Destructuring-i keçdik. Destructuring-dən ümid edirəm sualınız yoxdur. Yazdığınız ev tapşırığında istifadə eləsəz öyrənəcəksiniz. Mümkün qədər orada məncə hallar var ki, istifadə edə bilərsiniz. Birini elədim burada, hətta yazmışam da. İndi qayıdırıq yenə obyektlər haqqında daha maraqlı şeylər deməyə. Alma obyekt gəlmir. Nə obyekt gəlmir? Student. Studentin yenə name olacaq. Date of birth. 1976. Courses olsun bizdə Java, C++, Anatomia. Nəsə, student də belə. Demək belə. Demək biz sizdən obyekt yaradanda, keçən dəfə funksiyalar haqqında danışdıq, metodlar haqqında danışdıq. Misal üçün, bura yaza bilərik. Graduate adında bir funksiyam ola bilər. Graduate. Bura bir dənə major yazaq. İxtisası IT and Engineering. Misal üçün deyir ki, I am graduating from this-i keçməmişim, amma göstərim yenə də. From bilən şey. Sevinir də. Bunları kesin dəfə demişdik. Metodu necə yaza bilərik şeyin içində, obyektin içində. Dedik ki, bunu həm belə yaza bilərik, həm bu arrow function ola bilər, həm də ki, short syntax bu cür yaza bilərik. İndi əgər mən burada studentə desəm ki, graduate funksiyasını çağırsam, deyəcək ki, I am graduating from IT and engineering. İndi obyektin propertilərinə baxdıq. Obyektin bu cür propertilərinə deyirlər data property. Niyə data property deyirlər? Çünki bu propertilərin bircə dənə value-su var. Buna deyək data property. Bunlar metod indiyə kimi yazdıqlarımız hamısı data property-dir. Bir də var bizdə accessor properties. Accessor property-ni necə yazacağam? Mən beləyək set age. Get age. Demək, başlayıram getgidə, amma age-i belə yazmalı deyil. Gözlə tam olur. Onun üçün 21 yaşı var. Age value, bərabərdir age-ə. Age value, tam üçün. Deməli belə.
Deməli bu data property, bu age value. Deyək ki, bu hər hansı bir səbəbdən istəmirik ki, kimsə bu age value-nu istifadə eləsin. Okay. Çox vaxt JavaScript-də bir yerə qədər, başqa dillərdə bilirsiniz ki, private şeylər olur da, obyektin property-ləri həm public ola bilər, həm private ola bilər, həm protected ola bilər. O JavaScript-də bunların hamısı public-dir. Yəni, bunun hamısını dəyişmək olar da. Müəyyən bir müddətə qədər onları private eləmək üçün üsul yox idi JavaScript-də. İndi biz hesab eləyək ki, hələ də o üsul yoxdur. Çünki göstərməmişəm o üsul. Göstərəcəm sonra. Ona görə də JavaScript proqramistləri hər hansı bir fieldin private olduğunu göstərmək üçün onun qabağına bir dənə belə altdan xətt qoyurlar. Bu heç bir qarşısını almır. Bunun dil olaraq bu property-nin private olduğunu demir. Sadəcə olaraq konvensiyadır ki, yəni bunun altından xətt verirlər ki, buna dəyməyin də, bunu dəyişməyin. Mən bunu ona görə qoymuşam ki, bu private deməkdir. Bunu çöldən heç kim dəyişməz. Demək, bu data property-dir. Bir də bizdə var accessor properties. Accessor properties nədir? Accessor properties-in getterləri və setterləri olur. Yəni ki, o value-nu set eləmək istəyəndə setter funksiyaya işə düşür. O value-nu get eləmək istəyəndə getter funksiyaya işə düşür. Bura yazaq indi. Aha, amma bu get set sözü burada məcbur olmalıdır. Bu metod necədir graduate və bu da onun kimi deyilə. Bunu seçəm, eyni metoddur da bu da. Sadəcə olaraq qabağında get set olanda bunlar olur. Getter və setter property-lər. Getter bir də setter. Bunlara deyəcəyik nə? Accessor property-lər. Deməli, data property-nin ancaq values-u olur. Bunun bir dənə values-u var. Accessor property-lərin həm getter olur, həm setter olur. İndi bunu işlətmək istəsəm, gəl bura yazaq şey, console.log setter is working. Bura da yazıraq getter is working, görək işləyir mi də sonrası. Setin də var mı getter yazmışsın? Hara yazmış. Comment yazdığınızsa getirmezse bunları takdirdi. Okey. İndi gəlin baxaq. Mən bu studentin age property-sinə access eləmək istəyirəm. Ona görə yazıram ki, student.age. Altdan xətt age-i baxmıram, onu elə hesab eləyək ki, private-dir də, ona baxa bilmərik. Bu altdan xətt age-i biz görə bilmərik görür. Mümkün deyil. Elə fikirləşin, görə bilərik, amma elə fikirləşin ki, görə bilmərik. Student.age yazsam, bu age property-si accessor property-dir. Yəni, bunun getteri və setteri var. Bunu student.age yazsam, bunun getterinə müraciət eləmiş olacaq. Bax, çağırdım bunu. Mənə 21 qaytardı. Və burada da bu konsolda bir şey düşdük ki, getter is working. Məncə bunun içində ola bilər nəsə şərtim olsun, nəsə yoxdur. Yun, bu funksiyanın içində eləyə bilərim də. Amma bu user üçün heç nə dəyişmir də. Bu yenə student.age deyib, onu götürə bilər. Hətta belə bir şey də deyə bilər. Eyni şeyi belə də deyə bilər də. Nə idi? Age has already been declared. Age-i harada yazmışsınız? Hər yerdə düzdürsünüz. Baba, belə də götürsəm. Ümumiyyətlə, bu property-yə necə access eləsəm, bu getter işləyəcək burada. Bu getter burada işləyəcək. Yazıb ki, getter is working. Və buna obyekt yönümlü proqramlaşdırmada enkapsulasiya deyirlər. Və mən bu elə bil age property-sini özündə gizlədirəm. Onu necə get eləyib, necə set eləməyini mən kontrol edirəm. O private olur, mən kontrol edirəm. İndi mən bunu set eləsəm, misal üçün, bax, student.age-ə bərabərdir 51 versəm. 51 versəm. Adi bayaqçı qaydada işləyir də, həmişə property-nin bu cür dəyişirdik, heç nə dəyişmir ki. Amma burada setter funksiyası işləyir. Mən burada yoxlaya bilərəm ki, əgər age böyükdürsə 51-dən, onda console.log bu nə yaxşıdır? Necə?
Private olmadı, yox. Olacaq, onu göstərəcəm. Burada göstərməm sadəcə. Sadəcə bunu altdan xətt qoymuşuq ki, güya ki, private, güya ki. Bax, sağ olsun, mən burada 51 yoxdur, 52 versəm, deyəcək ki, bu nə yaşdır. Hətta sizə daha maraqlı şey göstərim. Console log yox, console error deyə bir şey də var. Daha maraqlı nəticələr verir. Bu nə yaşdır. Return olmuş. Hə, burada return edə bilərsiniz. Ümumiyyətlə, set işləməsin. Return. Return nə edir? Funksiyanı dayandırır. Bunu çoxdan keçmişim. 52 eləmək istəsəm, qoymur 52 eləməyə. Studentə baxsaq, studentə, bunun yaşı hələ də 21 qalıb. İndi gəlin bu, console log eləmişsən, gəlin bu studentə baxaq. Bax, date of birth nədir? Value-dur da, görürsünüz. Graduate function-dur, courses added. Bunlar hamısı data property-lərdir də, bəhdiyimiz kimi. Amma age accessor property. Age-ə baxsaq, bunun içində nə göstərmədim, nəsə. Göstərsə, sonra söhbət edəcəm. Hadi burada aşağıda var imiş ki. Bir aşağıda var. Age-in getter-i var, bir də setter-i var. Age-in getter-i var, bir də setter-i var. Elə post deyə bilim, onun üstündə göstərəcək, göstərmək. Yəni, age accessor property-dir. Qalanları data property-lər. Belə. Yəni, burada maraqlı şeylər eləyə bilərsiniz. İndi, istəyirsiniz, dincəlin, sonra başınızı yenə qarışdırın. Demək, getter, setter, sizi başa düşdürüz. Yox. Yox, yox. Sadəcə olaraq, yenə value-dur. Prost fərqi odur ki, value-nı set edəndə funksiya yazırsan, set sözü burada olmalıdır, keyword-dür bu. Get edəndə də yenə bir funksiya edirsən. Elə onda kontrol səndə olur da. Necə istəsən, misal burada 51 yaşdan böyükləri qoymuram, bura set edəsin. Ola bilər e-mail qoymaq istəyirəm, e-mail bəlkə qalı get edir, yəni at şahəsi olsun, sizə məhdə olsun, nə olsun. Belə şey. Arada X də gələk, hansısa dərsdə bir dənə qalaca baxaq. Belə, deməli belə. İndi obyektin propertiləri haqqında daha maraqsız şeylər deyəcəm. Obyektin propertiləri dedik ki, data propertilər var, bu da accessor propertilər var. Data propertin ancaq values olur, accessor propertilərin getteri və setteri olur. Bundan əlavə də başqa şeylər də olur. Misal üçün, gəlin indi burada, bu student obyekti yox idi, student. Object, get on, get on property descriptor. Deməli, bura studenti verirəm, studenti. Bir də ki, misal üçün, dog bunu verirəm. Get on property descriptor bu obyektin, bu propertisinin daha detallı məlumatlarını bizə verir. İndi property descriptor nədir? Onda indi izah edəcəm. İndi buna baxsaq biz, bunu buradan siləyim. Studentin üstündə DOB deyə bir şey var idi bizdə. DOB nədir? Date of birth-dir. 2000-ci ildən adam. Baxaq görək bunun üstündə nə var? Studentin DOB propertisinin value-su var. Value-su nəyə görə var? Çünki bu data property-dir. Bundan əlavə, burada əlavə belə bir konfigurasiya kimi şeylər var da. Var configurable true, enumerable true, writable true. Writable o deməkdir ki, bu property-yə biz yaza bilərik. Yəni, mən student.dob bərabər 2001 desəm, bunu dəyişə bilirəm də. Writable o deməkdir. Enumerable o deməkdir ki, for in loop keçmişdik, keçimdə deyənizdə. For in loop-la keylər üzərindən iterate edirik də. Enumerable o deməkdir ki, bu property, imenli bu dob property-si for in loop-da görünəcək. Yəni, enumerable-dir. Yəni, bu for loop-un üstündə görünəcəklər bu. Configurable-da o deməkdir ki, bunların hər hansısa biri dəyişmək olar, yoxsa yox. Bunu dəyişmək olar, bunu dəyişmək olar, yoxsa yox. İndi gəlin, o birisi obyektin şeyinə baxaq.
Məsəl üçün, baxaq, age-ə. Age-də də eyni şeylər var. Configurable, enumerable, writable-ı writable-ı üzə bunun üstündə setdə bilirik də, writable-da yoxsa yoxdur. Setdə çünki kontrol edə bilirik yaxın. Demək, dob... Getter-də false eləmək. Getter-də false eləmək. Mən bu qatdan getter eləmək. Ha. Belə deyim də, undefined-də qaytara bilərsən başqa. Belə, ya da error throw eləsən, ümumiyyətlə şey eləməkdir. Throw new error, error başlayacaq. Belə, demək bu birinci baxdığımız DOB nə idi? Data property idi. Ona görə bunun üstündə value var, writable, configurable, enumerable var. Age isə data property deyil, age accessor property idi. Ona görə bunun üstündə nə var? Get var, set var, configurable var, enumerable var. Okey, belə. İndi gəlin bu obyektin üstünə, bu student obyektinə təzə bir dənə property əlavə edəyək. Onun o writable, configurable, enumerable bu şeylərdən oynayaq. Onun üçün yazacaq object. Object global şey demək metoddur, obyekti. Object define property. Student-i yazacağım, student-i. Burada da yazacağım, misal üçün nəyi yoxdur bunun? Name yoxdur da, name demək. Name. Üçüncüdə də bunun atributlarını deyə bilərəm. Məsəl üçün, bu deyək ki, data property-də getteri, setteri zadı yox. Value-də yazaq ki, automatic. Bir də bunun nə var idi? Writable. Yazdım sözü, writable. Writable false edirəm. Çəhv deyəsə düz. Yaxşı. Enumerable-ı false edirəm. Bayaqkinlar true idi də hamısı. By default true olur. Configurable-ı true edirəm. Sonra dəyişmək olsun da gör. False edə bilərəm. İndi demək neynədim? Təzə property yaratdım bu obyektin üstündə. Name-dir. Name-in value-su ağınatikdir. Bu belə eləməklə eyni şey. Name ağınatik. Bundan eyni şey. Qalan writable false, enumerable false, configurable true. İndi baxaq görə bizim obyektin nəyi var? Obyektin üstündə name deyə bir şey var, ağınatik. Hətta bu name-i bax belə, browser bizə belə üstünü bozardır. Yəni ki, buna yazmaq olmaz. Əgər mən burada student nöqtə name desəm ki, Cabbar, ondan olacaq. Bu JavaScript özünə elə aparacaq ki, dəyişdi. Amma bunun adı ilə ağınatıq da qalacaq burada. Çünki bu nə idi? Writable-ı false idi. Bu, bəzi yerlərdə error verə bilər. Strict moddan danışmamışıq. JavaScript-də strict mod var. Bu hallarda error verə bilər. Bunu dəyişmək istəyəndə error çıxarda bilər ki, strict moddan danışmamışıq. Biz hal-hazırda non-strict moddayıq. Necə istəyəsək yazır. Belə. Yaxşı, indi gəlmədən for loop yazaq. Let key in student. Studentin bütün keylərinin üzərindən iterate edirik. Hamısını console log edirik. Key. Bizə nəyə verdi? Dob, age, major, courses, graduate və s. Name yoxdur burada. Name niyə yoxdur? Çünki onun enumerable-ını false eləmişik. Bunlardan çox da belə detallı danışmayacağım. Bu qədəri kifayətdir məncə. Amma sizə bəzi helper metodlar göstərəcəm. Misal üçün, gəlin bura baxaq. Studenti freeze eləyə bilərəm. Student. Belə bir global metodlar var. Obyekti freeze eləmək olur, seal eləmək olur. Prevent extensions, belə metodlar var. Baxaq, object freeze-ə. Bax, mən burada studenti freeze elədim. Object freeze deyək, global bir şey var, funksiya var. Freeze o deməkdir ki, obyekti dondur. Mən bunun üstündən nə property-ni silə bilərəm, nə təzəsini alıb eləyə bilərəm, yox. Ona baxarıq. Hər hansı şey dəyişə bilmərəm. Bu dondur da, bu obyekt dondur. Bu obyektin donmağı ona görədir ki, bu bütün şeyləri, bunların hamısını writable-ına false eləyir, həm configurable-ını false eləyir. Amma enumerable yenə də işləməlidir, gəlbən baxaq.
for let bayaq şey yenə deyək də student. Bayaq ki şey yenə işlədi. Amma əgər studentin nəyisə dəyişmək istəsən, təzə bir şey əlavə etmək istəyirsə, məsələn, name property yoxdur hansı? Bəli, əlavə eləmişdim, indi yoxdur, əlavə eləmişdim. Cavablar qoymaq istəsək buna name deyə bir property yoxdur. Çünki bu obyekti nə eləmişik? Freeze eləmişik. Bu obyekt freeze obyekti dondurur, qoymur. Məsələn, extension əlavə eləyəsən, bəlkə qalan property-ləri də dəyişməyə qoymur. Harda istifadə edirik? Yəni ola bilər application-ında bir config şeyim var. Config app settings kimi bir şey. Onu freeze edirsən ki, sərdəş kimi dəyişməz. Elə bir şey edə bilərsən. Object freeze kimi həm object seal var. Bunlara aid linklər ataram. Maraqlı olsa oxuyarsınız. Həm object prevent extensions var. Ümumiyyətlə bu detallar faz edirəm ki, xəbəriniz olsun. Detallarla bəlkə nə vaxtsa JavaScript library-siz ad yazsanız nə vaxtsa lazım ola bilər. Öz hamısını məlumat verirəm ki, xəbəriniz olsun. Çünki günlük həyatda işlənilən şeylər deyil də bunlar. Bəzi halda işlənilə bilər, bəzi halda yox. Belə, bunlardan da bu qədər. Konsolda sonra unfreeze yox, unfreeze yoxdur. Yoxlamaq olar ki, əgər object is frozen. Mən şey yazım. Biz frozen yoxlamaq olar. Frozen deyəsə yox. Bunu da bilmirəm nə vaxt lazım olar yoxlamaq. Amma belə bir şey də var. Properties and descriptors haqqında da danışdım. Burada bir dənə bir şey yazaq. Bayaq yazdığımızı bura kopyalayım. Evdə, çünki bu kodları sizə göndərəcəm. Ağınatik. Ağınatik yazdıq. Yazırıq cannot write, will not show in for in loop, belə ki, can change descriptors. Bunlara deyirlər property descriptors. Belə, bu belə. Belə, indi bir dənə də funksiya, rekursiv funksiyalar haqqında danışacağım, sonra sizə məsələlər verəcəm. Gəlin, keçək rekursiv funksiyanı ona. Burada yaza bilərik ki, deməli, mənim dənə funksiyam var. Funksiyasında biz həmçə bir şey eləyirik və başqa funksiyaları çağıra bilərik də. Elədir. Funksiyada onun içində başqa funksiyaları da çağıra bilərik. Bayaq burada elədiyiniz kimi. Burada başqa funksiyaları çağırmış. Bundan əlavə olaraq, mən funksiyanın içində funksiyanın özünü də çağıra bilərim. Buna deyirlər recursive funksiya. Recursion. Recursive. Nə bilim, necə demək istəsəz. İndi mən bu bad function var, bu yaxşı olmayan funksiyanı. Bunu çağırsam, burada aləm dəyər bir-birinə. Çünki stack call stack söhbətini sonra eləyəcəm nə deməkdir. Amma prosto yadınıza saxlayın ki, bunun bir limiti var da, hara kimi özünü çağıra bilər. Infinite loop kimi bir şeydir. Loopdan önce while true yazırdıq, donurdu. Sadəcə olaraq rekursiv funksiyalarda dolmur. Müəyyən bir limiti var ki, onu doldura bilər, ondan sonra dayanır. Call stack size exceeded. Buna həm də stack overflow error deyirlər. Stack overflow saytının altına buradan gəlir. Stack-ın nə olduğunu sonra bəhsələyəcəm. İndi demək, rekursiv funksiya yazmaq istəyirsinizsə, sadəcə olaraq funksiyanı o bir özünün içində çağırırsınız. Bu qədər sadə. Bir dənə amma funksiyanı öz içində çağıranda belə hallarla rastlaşa bilirik. Ona görə də rekursiv funksiyaların həmişə bir dənə exit condition olmalıdır. Exit condition deyirlər, base case deyirlər. Yəni bir dənə bir şey olmalıdır ki, orada dayansın da, hara kimi gedə bilər. Misal üçün deyək ki, bu 10-dur. Funksiyanı, nə idi, bunu belə şey yazmaq olmaz. İndi, ikinci dəfə bu funksiyanı çağırında buna n-dən bir çıxıb çağırıram. Okay. Bu da nə edir? Console log eləyir nəyi? N-i. İndi nə olacaq ki, bir dənə yoxlayaq, görək nə olur. Buna 10 versəm,
Gedir mənfi neçə kimi, axırda maksimum call stack size exceeded deyəcək, dayanacaq. Bura kimi gelə bildi maksimum. Bir çıxa çıxa getdi, ondan bir çıxdı, mənfi biraz kimi getdi, mənfi neçə kimi getdi, dayanır. Mən burada bir dənə exit condition yaza bilərəm. Misal üçün, M bərabər olsa sıfıra, return, funksiyanı dayandır. Böyle bir şey deyə bilərəm də. Bana deyirlər exit condition. Or base case. Ümumiyyətlə, rekursiv funksiya yazırsınızsa, recording başlayır. Rekursiv funksiya yazırsınızsa, mütləq bu base case və ya bu exit condition olmalıdır. Yoxsa ki, aləm deyəcək bir-birinə. Misal üçün, burada yazsam nə olacaq bunu indi? Ondan birə kimi saymışım. Bu nə edir? N sıfıra bərabər olsa dayanır. Qalan hallarda gedir N minus 1 bir 9, 8. Belə. Ümumiyyətlə, məsələ eləyəndə, məsələlərdə həmişə iki dənə yanaşma ola bilir. Rekursiv yanaşma ya da ki, iterativ yanaşma. Rekursiv yanaşmada həmişə rekursiv funksiyalarını işlədirlər. İterativdə də looplar işlədirlər də. Və bunlar bir-birindən şeydir. Rekursiv nə elədiyini loop nə eləyə bilirsən? Loop nə elədiyini rekursiv nə eləyə bilirsən? Amma bunu loop nə eləyə bilərdim də mən bunu? Bir dənə loop yazaram. Sağ ol. Bir dənə loop yazaram, ondan birə kimi gedər. Amma rekursiv funksiyaya sadəcə olaraq daha belə deyək, anlaşıqlıdır. Anlaşıqlıdır sizcə? Dedim ona bilmirəm. Salam. Tanıyorum. Ayağa durmalıyam. Durmalıyam. Salam. Neyse. Ha. Belə deyək, daha anlaşıqlıdır demeyeyim. Saz gözlə... Ha. Forla belə yazarsan da. Funksiyanın içində funksiya. Rekursiv şey yazmaz. Misal üçün, data, bəzi data strukturlar ola bilər ki, onların belə deyək, dərinliyini bilmirsən. Misal üçün, tree. Biz DOM-dan danışmamışıq, amma DOM 3-dir də, bax, HTML var. HTML içində head var. Head-in içində pay var. Pay-in içində button ola bilər. Button içində başqa şey ola bilər. Bunun dərinliyini bilmirsən. Hacım, bunu, bunun, həmin tree-nin bütün nodlarını görmək üçün bir-bir. Bunu rekursiv eləyə bilərsən ancaq. For loop-la da eləyə bilərsən. Dediyim kimi, rekursiv olan bütün həllərin iterativ də yolu var. İterativ olanların rekursiv yolu var. Amma rekursiv məncə gözlə baxanda ən azından daha anlaşıqlı bir şey. Misal üçün, rekursiv funksiyalara harada gedib Google'da baxsa, sizə faktorial göstərəcəklər yəqin ki. Bax, n faktorial nədir? Aha, n vuraq, n çıxaq bir faktorialdır. Belə. Bunu rekursiv funksiyalara yazmaq olar da. Bax, function faktorial n götürür bu parametr kimi. Geriyə nə qaytarır? N vuraq. Yenə faktori, özünü çağırır da. N-1. N-1 olunur, yansın. Amma bu hadisə dayanmalıdır da. Bir qatarıdır, elə deyəsin. Elə bir şey. İndi bunu biz burada faktorial çağırsaq, 5, bizə 121. Niyə belə baş verir? Bir dənə baxaq da. Buna yazdıq. 5 vuraq, faktorial 4. Sonra nə oldu? 4 vuraq, faktorial 3. Ya belə yazaq da bunu, daha şey olsun. Faktorial 5 bərabərdir buna. Faktorial 4 buna bərabərdir. Faktorial 3 nəyə bərabərdir? 3 də bərabərdir. 3 vuraq, faktorial 2-yə. Bəs bu nəyə bərabərdir? 2 də bərabərdir. 2 vuraq faktorial 1-ə. Faktorial 1 nəyə bərabərdir? 1 vuraq faktorial 0-a. Faktorial 0 nəyə bərabərdir? 1-ə bərabərdir. Rekursiv belə oldu.
Bunu for.dan yazabilirsiniz, yazabilirsiniz. Çünkü bir sinifdə yazmışdık. Adi for.dan yazsan, hamısını bir-birinə vursan, deyir, bu da şey eləmək, nəyə ehtiyac var ki? Amma ki, mən deyərdim, bu gözlə baxanda daha başa düşüləndir ki, n faktorial nədir? Hərəsinin yaxşı tərəflər də var, pis tərəflər də var. Belə. İndi başlayaq, məsələ həll edək işte, biraz. Məsələ seçməmişəm, buradan baxıb seçəcəm, hansı çətində onu verir, asanda onu verir. Hardan başlayaq? Funksiyalardan başlayaq. Bu nədir? Checks whether the first string is palindrome or not. Okay. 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 Deməli belə, çox maraqlı bir funksiya yazırsınız. Demək, JavaScript-də bir dənə funksiya yazırsınız. Funksiyanın adı check palindrome. Verilən palindrome. Palindrome birisi nədir? Tərsinə, misal üçün madam. Madam tərsinə deyin oxunur, düzünə deyin oxunur. Belə. Misal üçün ata tərs, belə də oxunur, elə deyin oxunur. Başqa nə deyim sizə? Bildik mən. Ha, el arasında zərqəli. Ha, zərqəli. Misal üçün 22.02 kim 22? Tərsinə də belə oxunur, belə deyin. Deməli, bir dənə funksiya yazırsınız. Funksiyanın hətta definition-ını mən sizin üçün burada yaza bilərəm. Və yazırıq ki, function check palindrome. Bu bir dənə stringi parametr kimi götürəcək. Deyin, hə. Və mənə ya true, ya da ki false qaytaracaq. True, belə false deyib. Ya true qaytarmalıdır, ya false qaytarmalıdır. Yəni ki, boolean qaytarmalıdır. Əgər bu string palindromdursa, true qaytarmalıdır. Palindrom true qaytaracaq. Else false qaytaracaq. Bu gün sabah Yellow Bank'a geçsəz sizə sual verə bilərəm. Hə, başlayın yazın görək, nə alırsınız? Özünüz yazın, reverse-də yaza bilərsiniz. Yeri gəlmiş. Mən belə bir funksiya yazır. Pauza verirəm. Buna evdə baxanlar eləyin sonra. Hə, deməli, palindrom nədir dedik? Palindrom o deməkdir ki, verilən söz özünün tərsinə bərabərdir, yəni reverse-inə. Bir dənə qıraqda funksiya yaza bilərəm. Bu sözü mənə reverse eləsin, qaytarsın. Əgər bu söz reverse olmuş versiyasına bərabərdirsə, deməli ki, bu onlandır, palindromdur. Təzəx, hə. Burada bir funksiya yazıram bunun altından. Başqa funksiya yazıram da ayrı. Bunun altına yazıram reverse string. Okay. Bu da bir dənə stringi götürür parametr kimi. Mənə nə qaytarmalıdır? Şey versiyasında, yəni reverse olmuş versiyasında. Olar. Ha, belə deyil. Demək belə. Sağ ol. Reverse-i necə eləyirəm? Bir dənə for loop yazaram. Dədə baba qaydası belədir. Ay başlayır hardan? Stringin, mənə tərsi lazımdır axı. Sıfırdan nə ilə başlayayım? String daldan başlayayım, qabağa doğru gedində. String length -1-dən. Niyə -1-dən? Çünki
Ha, indeks 0-dan başlayırıq. Axırıncın stringin uzunluğu 5-dirsə, axırıncın indeksi 4 olur. 5-ci düz yazmamız. Ay böyükdür, bərabərdir 0-a kimi gedir. Yəni 0-a kimi gedəcəm və ay minus minus eləyirəm. Gəl konsol log eləyək görək, buradakı ay nədir də bu? Reverse string bura yazsam ki, madam, bu mənə nə verir? 4-2-1-0. Okay. Mənə də qaytarır bu boş şey. Onda nə edirəm? Reverse it, yazıram plus bərabər deyil. Nə? Bu stringin i-inci elementi. İnci elementi. Gəl indi bu salamı reverse eləsək, salamı. Mənə verir malas. Arağı reverse eləsək, olur qara. Madama reverse eləsək, olur madam. İndi mənə palindrom nə deməkdir? Bu reverse versiyası özünə bərabər olmalıdır. İndi mən bu check palindrom funksiyanın içində burada bir dənə reverse deyə bir şey yaradıram. Bunun adını nə qoyuram? Bu yazdığım funksiyanı çağırıram. Buna bu verilmiş stringi verirəm. Reverse elədi, verdim ha. Reverse olmuş versiyası bu dəyişəndə olacaq da elədir. İndi əgər reversed versiyası stringin özünə bərabərdirsə, mən true qaytarmalıyam, elədir. Əks halda nə qaytarmalıyam? False qaytarmalıyam. Razısız bura qədər. İndi burada da if else yazmağa ehtiyacı yoxdur, çünki bu bərabər işarəsi ya comparison operatorda ya true qaytaracaq, ya false qaytaracaq. Bunu if else-nə yazırıq. İndi gəlsəm burada yazsam ki, check palindrom qara. Bu nədir? False palindrom deyil, çünki tərsi özünə bərabər deyil axı. Qara yazsam, amma palindromdur. Yazsam, madam palindromdur. Ata palindromdur. Belə. Bu dədə-baba qaydası. Başqa yolda var. Bunu başa düşdünüz. Başa düşkün əlini qaldırsın. Alındı. Bu belə versiyasıdır. Burada stringi option reverse eləməliyik. Axıra kimi getməliyik də. Milyon karakterdən ibarət bir şeysə axırına kimi getməliyik. Amma daha belə şey versiyası var ki, orada yarısına kimi getmək bəs eləyir. Misal üçün, check palindrom optimal yoluna optimized. Görək ki, optimallaşdırmışıq. Başqa cür necə eləyə bilərəm? Bax, madamın reverse olduğunu necə bilirik? Bu hərif, sıfırıncı hərif bərabərdir axırdan birinci hərfə. Birinci hərif bərabərdir, birinci hərif bərabərdir axırdan ikinci hərfə. Ortadakı da nəsə də özünə bərabərdir. Palindrom olduğunu buradan bilirik də. Birinci axırıncıya, sonraki bərabərdirsə, bu reverse deməli palindromdur. Bərabər olmasa, orada bir return false deyə bir şey yaza bilərik ki, su davamlı eləməz. Bunu da necə eləyərik? Bir dənə, iki dənə dəyişən yaradıram. Ay bərabərdir 0-a. Bura yazırıq ki, bir dənə dəyişən yaradıram. C belə eləyək. Start end qoyaq. Start 0-dan başlayır. End də başlayır haradan? String. String length minus 1-dən. İndi burada bir dənə while true yazarım. True də yazmaq olar, şərt də yazmaq olar. Start end-ə bərabərdirsə, bunu da yazmaq olar. Necə istəsəz. İndi bunun içində, əgər stringin startı, indi sıfırıncı dayımda elədir, startı end-inə bərabərdirmi? End-inə bərabərdir. End-inə bərabərdirsə, hər şey qaydasındadır. Amma bərabər deyilsə, bərabər deyilsə, false qaytarmalıyım cəhə buradan. While loop-u davam eləməyə ehtiyac yox. False qaytarmalıyım. Əks halda, digər halda nə eləməliyəm? Gördük ki, sıfırıncı axırıncıya bərabər deyil də. İndi baxaq, görək. Birinci obrisinə bərabərdir mi? Birinci sıfırıncı buna bərabərdir. Sonra bu buna bərabər. Bunu yoxlayırıq. Sonra bu buna. Sonra bu bura ortaya gəlinə kimi şey edirik. Axırda da, burada return false eləməsə, while loop axıra kimi gedəcək. Bu da ki, nə bərabərdir?
Start fərqlidirsə end-dən. Belə yaza bilərik. Burada return false eləməsə, axırda return true eləyəcək. Cəb dən bunu yoxlayaq, ola bilər nəyəsə səhv yazmışam, yoxlayaq istəyirsə. Amma ideya aydındır da. Birinci nə axırıncını sonra belə yoxlayıq. Əgər burada nəsə bərabərliyi olmasa, return false eləyirik, çıxır gedir. İndi biz burada bu check palindrom güvəki optimized olanı çağırırıq. Yazırıq ki, madam true, madama false. Funksiyaya ad vermək, istədiyin ad vermək. Buna? O, özəlliyi ad vermək. Forla bu bir şey, yəni bu şeyi yazmaq olar. Forla belə yazacaqsan yəqin ki. For cəbəlləşdə let loop yazmışam. Ay kiçikdir string length-sindən belə ay plus plus. Burada bir dənə C yaradaram. C də nə olar? String length minus 1 olar. Biraz uzun olsa. Burada da C minus minus eləyəm. Sonra bunun içində yenə eyni şey. Mən elə bir şey eləmişdim. Fordan sonra for üçün bir dənə for yazmışdım. C üçün. İç-içə yazmaq. Burada iç-içə yazmağın mənası yoxdur. Bizə birinci, axırıncı, birinci, axırıncı belə lazım. Okay. Sualınız var? Heç yoxdur. Keçək növbəti məsələyə. Mən deyirəm, bunu başa düşdünüz. Bunun hide floating meeting controls. Bu nədir? JavaScript function past letters nəsə. JavaScript function accept string parameter. Bu sən indi taskları yoxsa başqa taskları? Yox, başqa taskları. Bu mən indi göndərərəm. Göndərərəm. Quick name can write a function. Yaxşı, başqa funksiya. Demək bir dənə funksiya yazırsınız. Bu bir dənə string götürəcək. Misal üçün. Bu cümlədir də. Misal üçün salam qalda biləcəsən. Bu cümlə. Cümlədəki sözlərin sayını bizə qaytarmalıdır. Sözlərin? Aha. Cümləni çox qəlizləşdirməyin. Hesab edin ki, aralıq olanda təzə söz olur da. Heç nə yazın da. Yazın, gör necə yazır. Deməli, funksiya yazırsınız. Funksiya cümləni bir... Yenə string götürür də parametri. Bir cümlənin parametri kimi götürür. Onun içindəki sözləri bizə qaytarır. Neçə dənə söz var? Misal üçün, söz var, sözlərin sayı, hərflərin sayı nə var ki, məqdələyə silirsən, bir boşluqları silirsən, yazırsın, nəsə. Misal üçün, bir yerdə olanlar da bilir. Şir, yenə şir. Burada neçə söz var? 1, 2, 3, 4, 5, 6, 7, 8. Daha dənə nə bilim, söz sayılmadan köməkçinin qısasıdır. Buna çox şey eləməyin. Olanlar yaxşı bilir. Şir, yenə şirdir. Alqaritmə deyim, boşluq gördünüz deməli bir dənə söz görmüşdür. Count words in sentence. Evdən baxanlar da başlasın yazmağa, görüşərik. Cümlədə sözlərin olduğunu haradan bilirik? Boşluq işarələri. Yəni burada, əgər salam, məsələ, qada, burada üç dənə şey var da. Boşluqdan sonra Hə,
Buna baxıram. Boşluq gördüm. Deməli bir dənə sözüm var da burada. Bir artıdır. Yenə buna baxıram. Boşluq gördüm. Deməli 2 dənə sözüm var. Axırda gəldim qutarımdan sonra. Axırda hocam onun bir dəfə də bir gəlmək lazımdır. 2 dənə boşluq var. Deməli 3 dənə söz var da. 3 dənə boşluq var. Ondan sonra belə deyək. Slice-dan karakterlər ayıra. Əldiyin sənə karakter var da sayıq var yazıra. Belə də sözlərə sayıq var. Salam necə səndə? Digər dəsən, slice-dan salam var. Bu necə sınarıda olur? Bu masivik bir şeyləri ilə konuşu olur. Bu məsivik bir şeyləri ilə konuşu olur. Bu məsivik bir şeyləri ilə konuşu olur. Boşluğa görür, slice-i. Slice yoksa split. Onlar slice'ın salon harcından insanlarda erneğin karşıya olur da, erneğin içindeki element olur. Aha. Aslında onda iki tane element olmuş olur. Ama her neyle ilgili olur. Elbi verir bir tane de, her defa şart koyursan, yani aslında bir tane en götürsen, onu sıfıra beraber etsen, her defa erneğin karakterine olur, bir tane artır. Böyle de ekranda yani iki tane element olur. Üç tane söz var. Bəs asan üsulu nə idi bunun? Sizə split-i göstərmişdim, split-i. Asan üsulu nədir bunun? Bunu split edirsən, boşluğa görə. Bizə verir array, sonra da bunun length-sini tapırsın. Belə də eləyə bilərsiniz. Bu çox şey üsuludur. Ev tapışığını yəndə belə şey eləməyin, qısa split-split sadəcə. Orada misal üçün, map, ev tapışığında map deyə funksiyaları al. Yani orada götürüb return array.map bərabərdir, nə bilim, array, fn, belə bir şey yazmıyor. Map işlədirsinizsə, map neyi yazırsınız? Nəsə, koda qayıtmaq istədinizdə. For of loop neyir? Adı for loopdur. Prostu ij, nə bilim, plus plus, minus minus yazmaya ehtiyac yoxdur. Cümlədəki hər bir karakterin üzərindən keçirən, hər bir hərfin, hər bir simbolun. Hansı simvol bərabər olsa boşluğa al. Deməli ki, mən bundan əvvəl bir dənə söz var idi. Sözün sayını artırıram, yəni sözlərin sayını. Axırda da dedik ki, üstünə bir gəlməliyik. Çünki əgər 2 dənə boşluq varsa, deməli 3 dənə söz var. Birdən nöqtə oldu, boşluq oldu, bir söz oldu. Nöqtədən də biz karakterin söz üçün götürdük. Biz çox dərinə getmirik də. Belə. JavaScript function amount of coins. Another, yarım saat ne kadar vaxtımız var? Form şey edə bilərik. Write JavaScript exact unique characters from yaxşı bu biraz ağır ola bilər. Generate string id yaxşı get. Accepts two arguments string letter and function expected. Ha, bu asan. Function will count the number of occurrences of the. Ha. Deməli belə. Gəl bir dənə count adında bir dənə funksiya yazaq. Bilmirəm çünki funksiyanın adına nə verir. Funksiyaya bir dənə söz götürür, string. Bir dənə də nəsə hərf götürür. Misal üçün, burada deyək də w3resource.com. Bir dənə də o hərfi. Misal üçün. Bizə sahib qaytarmalıdır ki, o hərfi, bu şeyin sözün sensi də var. Onun sayını qaytarmalı. Çox asandı. Hətta deyərdim, bayaq kimdən şeyə keçdiniz. Çətindən asana gedirik. Niyə bilmirəm? İstədiyimiz hərfi o hərfi. Yəni, ümumiyyətli funksiya istəyənən parametr. Təhsə o hərfi yox, ümumiyyətlə. Deyə bilərəm ki, Ayxan sözünün əsrinə A hərfi var. Ayxan sözünün əsrinə bu hərfi var. Bazı hərfi Ayxan sözü də yox. Belə. Sağ olun. 6-cı gün başdan ayağa praktika veriblər. Belə məsələ. Bir də təzə bir şey çıxacaqlar. Sizə hansı yaxşı? Bu məsələyə də mən istəyirəm, üzrünə gəlmək. Evet,
Təbii ki, evdə işləyirsinizsə, yəni ayrıca şey yoxsa. Sadı dəyişər. Səhv edir. İmtihana var bu. Sadı nə vaxta dəyişir? Akşam olarsa. Akşam olsa, akşam olar. Akşam almıyordum diyor. 6'dan 9'a. 7'den 10'a. 8'den 11'e. 8'den 12'ye. 12'den 12'ye. 3'den 12'ye. 3'den 12'ye. 5'den 8'e. 5'den 8'e. 8'e. Hani dostum. Onu pause edelim mi? Ben şey dedi, siz telegramda şey demek string'in bütün yok bu öyle şey oldu ki bunun adına koyalım target aktardığımız şeyden demek string'in bütün karakterleri üzerinden keçirik iterate edirik. Əgər bu karakter, yəni bu, misal, birinci baxıram W-yə, ikinci baxıram 3-ə, sonra baxıram R-ə, sonra baxıram E-yə. Bunlardan hamısının bir-bir yoxdur. Bunlar O-ya bərabərdir, yoxsa yox. Bərabərdirsə deməli, mən tapdım, non. Misal üçün, bunun içində yaza bilərəm ki, char bərabərdir mi targetə? Target nədir? O hərfi, misal üçün. Char da nədir? Bunların hər bir hərfi də, yəni bunun içindəki hər bir hərf. Bərabərdirsə count plus plus eləyirəm. Count da bərabərdir sıfıra. Bunun içində də return count edirik. İndi əgər bu count funksiyasını çağırsam burada buna versəm məsəl üçün Ayxan sözünü burada A hərfini axtarsam buna verəcək ki, çünki Ayxan sözündə 2 dənə A hərfi var. Ayxan sözündə bəs C hərfi var mı? Yoxdur. Sıfır qaytardı. Niyə sıfır qaytardı? Çünki if-in içine iş ne düşmedi? Count 0 idi, elə 0 idi. If ne demektir? A hərfi A'ya bərabərdir, bərabərdir. Artırdıq. Y hərfi A'ya bərabərdir, yox, artırmadı. X hərfi A'ya bərabərdir, yox. A hərfi A'ya bərabərdir, hə, artırdıq. N hərfi A'ya bərabərdir, yox, artırmadı. 2 dəfə artırmışıq, deməli count 2. Hücum. Hə, başqa? Başa düşdünüz? Əvvəlkilər də başa düşmüşdür, ümid edirəm, sağlamam. Bu nədir? Find the first non-repeated character, bu bizi aşar. Longest counter name. Bu maraqlıdır, bu maraqlıdır. Longest counter name. Deməli, bir dənə funksiya yazırsınız. Longest country name. Bu bir dənə array götürəcək parametr kimi. Countries. Yəni, şəhərlərin adlarını da, şəhərlərin adlarını əriyə kimi götürəcək. Ən uzun ad hansı şəhərin adıdırsa, onu bizə return eləyəcək. Maksı tapmaq, yox, bir dənə şey return eləyəcək. Misal üçün, bura yazaq Avstraliya, United States of America. Hə, əsəl. Parametr belə olacaq. Funksiyanı çağıranda belə çağıracaq. Longest country name, Avstraliya şey. Burası da bir dənə də Azərbaycanı ala biləyək, maraqlı olsun deyə. Biraz da uzaqlaşdıraq. Deməli, bu neyin əməldir? Şəhərlərin adlarından ibarət əriyə götürür və hansı şəhərin adı ən uzundursa, onu mənə qaytarır, return edir. Baxaq görək, burada ən uzun hansıdır? Avstraliya neçə simbol oldu, nə bilim, neçə, deyək 7. Bu da onun kimi. Bu da onun kimi, amma bu United States of America hamısından ucuzdur. Uzundur. Ucuzdur. Bahadır. Uzundur. Başlayın. Yalla. Max'ı tapdığımız yadınızda. İnşallah yadınızda. Ne eləmişdik? Bir dənə Max deyə bir dəyişən yaratmışdıq. Deyək buna sıfır olsun. İndi hər bir ölkənin adını baxacağım. Bu ölkənin uzunluğu mənim bu Max dediyimdən uzundur mu? Onu yoxlayaq. Deməli ki, Max odur. Gəlin birinci bunu eləyim. Maksim nasıl sıfırdır? Nasıl sıfırdır? Kəhamızın nasıl sıfırdan? Biləm onu, onu eləyəcəm, hələ şeyə gəlirəm. Adını tapıram da, boş tuzundan tapıram, sorarım.
İndi bax bu hər bir ölkənin üzərindən for loop edirik. Countries dönəm hər. Burada slap console log deyək və max-ı axırda baxarıq for loop qutarından sonra max nədir? İndi baxıram görüm. Bu hazırki ölkə var ha. Ölkənin uzunluğu. Ölkənin adının uzunluğu max-dan böyükdür. Max-dan böyükdür. Deməli ki max odur da. Okay. Bak, birinci sıfırdır. Sonra baxdım ki Azərbaycanın uzunluğu 7 idi. Deməli ki max 7 idi. Sonra baxdım ki United States bundan da uzundur. Deməli ki max odur. Təcrübə ilə. Necə? Adi falan yaza bilərsən. Adi for yazım da. Adi for tamamlandı. Birinci yazdığınız for izahı necə idi? Nə? Birinci yazdığınız for var, izahı necədir? Adi for loop-dur da o. For of loop-u göstərdim də kesin. Adi for loop-dur, burası IC izahı yazmırsan da. Bak, mən burada demirəm, bak country bərabərdir, country is I. I-ci eləmən. Orada prosto özə eləyir, onu mən eləmən. Prosto sintaksı, nə deyilir ona, sintaktik sugar. Burası yaxşı göstərmək üçün. Yəni bu, iğrençliyi burada eləmək istəmirəm. Ona görə elə eləyir. İndi gəl baxaq görək, gəl bu funksiyanı çağıraq görək, bizə cavab nə çıxır. İndi təbii ki, United States of America çıxacaq. Çünki hamısı Amerikanın olmalı. Bunu buradan silək. Bu bizə nə verir? 24 verir. Çünki bu United States of America'nın uzunluğu 24'dür. Aslında bir dəşək təsirlərsiz ki, həm də adını çıxacaq. Bizə adı lazım baxaq. Bəzi uşaqlar burada maxsı country-yə bərabər eləmişdir. Elə olmur. Yəni, maxsı country-yə... Maksı Azərbaycan elədim sən. Sonra bəs bu uzunluğu Azərbaycanla necə müqayisə edirsiniz? Fərqli şeylər. Ona güman edirəm ki, işləyir. Dostum, maksı sıfır verməmişəm. Maks boş sıfır. Olar. Bax, baxaram sən yazdığın burada. Yəqin ki, o yolu var. Burada yazıram maks country deyə bir boş şey yaradıram bura. Bunu tapdım mı? Maks nə vaxt tapmışam? Orada prosto bu country'nin adına bərabər edirəm. Axırda da o country'ni, daha doğrusu bu max country'ni qaytarıram geri. Tapanda prosto ölkənin adını da yadda saxlayıram da, tapdığım ölkə nə idi. Və bunu qaytarıram for of loop-a, məni danışdırmam. Country of countries. Belə də çək. Bunu çağırsaq indi United States of America. İndi burada başqa bir şey çıxsa Soviet. Bunun adı uzun idi, elə. Soviet Socialist. Union of Z-ni də kopyalar daha uzun olsun. Rusçası daha uzun. Ha, indi bu daha uzun oldu. Belə maraqlı, mənalı, gözlü nəzərli söhbətlər. Heç nə, gedin dincəlin, sabah davam edərsiniz. Bir şey.